Ya. Xalq artisti Emin Ağalarovun bir müddət öncə başlattığı yarışma başa çatıb. Yarışma nəticəsində evin sahibi müəyyənləşib. Qazanan Türkan Qasımova adlı izləyici olub. Məlumata görə evi qazanan xanımın yoldaşı Qazi imiş. Salam, axşamınız xeyir. Mən Türkan Qasımova. Bu səhifəni idarə edirəm. Yəni çoxlar inanmır ki, yəni fake-dir falan. Türkan Qasımova və həyat yoldaşı Rauf Qasımov yarışmadan sonra Emin Ağalarova təşəkkür edib. Rauf Qasımov qeyd edib ki, o 2-ci Qarabağ müharibəsi qazisidir. Həmin görüntüləri təqdim edirik. 2-ci Vətən müharibəsi qazisiyəm və biz çox sevincliyik.